Salam əziz dostlar, bugünkü mövzumuz tanınmaz dərəcədə dəyişmiş texnoloji avadanlıqların ilkin variantlarıdır. Texnologiya sürətlə inkişaf etdikcə, həyatımıza çoxlu sayda yeni məişət avadanlıqları daxil olur. Bugün insanların çox istifadə etdiyi bir çox əşyalar ilkin versiyada necə olub, heç düşünmüsünüzmü? Hazırlaşın, bəzi avadanlıqların ilkin variantlarını sizlərə təqdim edəcəm. Buyurun, izləyin. İndi bir çox gəncin sevərək istifadə etdikləri snowboard və təkərli ayaqqabılar ötən əsrdə İsveçrə, Danimarka və ABŞ-da Taikpod adı ilə istifadə olunurdu. Bunlar pedalı olan təkərli aparatlar idi. Kompüterlər üçün ilk sərt disk belə olub. 1956-cı ildə bu cihazlar 1 tondan çox çəkiyə və cəmi 5 MB yaddaşa malik idi. 62 il sonra isə o 100 qramlıq telefonların içərisində 256 GB yaddaşa malikdir. Bəli, 1913-cü ildə ilk kalkulyator bu şəkildə olmuşdur. Bu isə 1800-cü illərin sonuna aid ortopedik gimnastika cihazıdır. Başqa sözlə, ayaq və onurğa üçün trenajordur. 1924-cü ildə ilk səs lokatorları belə idi. Amerika Birləşmiş Ştatları əsgərləri öz hava məkanlarının monitoringini bu vasitə ilə aparırdılar. İlk zirehli jiletlər bu şəkildə idi. Dənizçilər üçün yorğana bənzəyən bu qurğular 1917-ci ilə aiddir. Günümüzdə demək olar ki, hər bir evdə olan paltar yuyanın ilkin variantı 1908-ci il. İlk printer 1834-cü ildə riyaziyyatçı Charles tərəfindən kəşf edilmişdir. Əziz dostlar, bu qısa videonun da sonuna gəldik. Ümid edirəm ki, xoşunuza gəldi. Xoşunuza gəldisə, bəyənib abunə ola bilərsiniz. Növbəti videolarda görüşənədək. Sağ olun, salamat qalın.